Şiirin müəllifi və şiiri səsləndirən şairə Telli Sənəm Borçalı. Tale qınağından qaçıram indi, zülmətə nurumu saçıram indi, hikmət boğçasını açıram indi, urvatdan düşməyən sözə mərhaba. Səsimin sorağı qalıb o çağda, İndi xatirədir ötən o çağda, Eşkin nəfəsi ilə yanan ocaqda, Könüllər isidən közə mərhaba. Dünyanın mayası dərddir əzəldən, Fələyin fitnəsi səhddir əzəldən, Bil ki, mərdin oğlu mərddir əzəldən, Doğruya mərhaba, düzə mərhaba. Əziz dostlar, şeirimi bəyəndinizsə, like verməyi unutmayın və kanalıma abunə olun. Abunə olun ki,